Mən bələdçi Sergey Bublikəm. Mən əvvəllər Qazaxıstanda Amerikalıların şeytan adlandırdığı SS-18 raketində xidmət etmişəm. Bu cür raket həmçinin burada, muzeydə nümayiş etdirilir. Bax, bu ən güclü qitələrarası ballistik raketdir. Bu diviziyaya məxsus ən son raketlərdən biri SS-24 olub. O, 10 nüvə başlığından ibarət idi. Onlar 150 min kvadrat kilometr ərazidə səpələnə bilər. Bu başlıqların tutumu ümumilikdə 4 milyon ton trotilə bərabərdir. Bu, 121 tonluq qoruyucu qapaqdır. O, mərmilərin saxlandığı konteynerə gedən girişi örtüb. Bu günbəzin altında 10 nüvə başlığı olub. Bu raket 15 min kilometr məsafədəki hədəfi vura bilər. Biz bu raketlərin necə dağıdıcı olduğunu bilirdik. Bu dəhşətli bir silahdır, lakin bizim öz vəzifələrimiz var idi. 11-ci səviyyə nəzarət panelinin qəlbi və ruhu sayılır. Muzeyin ziyarətçiləri raketlərin buraxıldığı qırmızı düyməni görmək istəyir. Lakin buradakı sistem boz buraxılış düyməsi üçün proqramlaşdırılıb, qırmızı deyil. Məncə, ölkələr bu cür raketlərə sahib olmamalıdır. Əgər nüvə silahları məhv edilməlidirsə, bütün dünya bunu eyni vaxtda həyata keçirməlidir.